Oğuzda məcburi köçkünlərin yaşadığı ev yanıb. Hadisə bugün Oğuz şəhəri 20 Yanvar küçəsində ümumi sahəsi 380 kvadrat metr olan kürsülü bir mərtəbəli binada qeydə alınıb. Yanğının söndürülməsi üçün əraziyə Fövqəladə Hallar Nazirliyinin yanğın söndürən maşınları və şəxsi heyəti cəlb edilib. Evin yanar konstruksiyaları içərisində olan əşyalarla birlikdə yanıb. Xəsarət alan olmayıb. Binada 15 nəfərdən ibarət 3 keçmiş məcburi köçkün ailəsinin yaşadığı bildirilir. Bura vaxtilə şagirdlərin yay istirahət düşərgəsinin inzibati binası olub. Faktla bağlı araşdırma aparılır.